6 sanksiye paketi tətbiq edilib Rusiyaya qarşı. Rusiyanın iqtisadiyyatını çöşdürməyə doğru aparırlar. Və Rusiya bütün qərbdən izolə olunmuş, təcrid olunmuş bir vəziyyətə düşüb. Belə bir vəziyyətdə Rusiya indi Severodonetsk, Slavyansk, Papasnaya, Krasnaya liman şəhərlərində irəliləməyə başlayıb. Bunlar Donetsk və Lugansk vilayətlərinin yaşayış məntəqələridir. İndi Rusiya əvvəlki kimi deyil, başqa, yəni Rusiyanın hər zaman tətbiq etdiyi bir sistemə keçib. İndi Rusiya artilleri ilə əvvəl o şəhərləri yandırıb, o kəndləri, o yaşayış məntəqələrini yerlə yeksan edir, ondan sonra irəliləyir və bu sistemlə artıq Ukrayna qoşunların geri oturtmağa, geri çəkilməyə məcbur edir.